Rəhim rəhimliyim. Bəstəkar müğənnə hər zaman sözün düzün deyir onlara. Bəli, bu dəfə də üzünü onların kamerasına tutub, onları elə onları da ifşa elədi. Tələbatlı məşhur Rəhim Rəhimli ən parlaq və sönən ulduzlara səsləndi. Kimlər parladı, kimlər söndü bir zamanlar. Biznesdən oxuyan ulduzlar sırasına Rəhim də qoşulacaq. Kimlər parladı, kimlər söndü bir zamanlar. Mən bu sözlərdə şov biznesi də aid etmək istəyirəm. Kimdən ömrə bir mənə göstər onu. Gəncə sənətdə sənə tək bir ideal var. Çıx söz at ona, söylə mənə mindi sənətkar. Show business, show business, show business əli. Yeni bir mahnım gəlir. İnşallah o mahnı da önümüzdəki həftə klipləşmə üzərindədir. Əlbəttə ki, ünvanlıdır. Rəhimin ünvanlı ifasını onlarda tezliklə gözləyirik və keçirik daha bir ekskluziv xəbərə. Aygün və Röyadan sonra artıq Rəhim Rəhimlinin Döngeri mahnısı da Türkiyə kanallarında. Allahım, o günahkarlara azap vermək istiyorsan benim kalbimi ver onlara. Çox sevindirici haldır ki, Döngeri klipim artıq Türkiyə kanallarında da yayımlanmağa başladı. Bu bir uğurdur mənə gəlir. Bitirdin hər şeyi. Ürəyimdə üsyan. Sub. Gedirəm. Gedirəm. İllər sonra baxanda yaşanılan o eşqə anladım sevgilim. Türkiyə kanallarında da artıq kliplərimiz getməyə başlayırsa, bu artıq bizim Azərbaycan şov biznesinin, Azərbaycan pop janrında, düzgün pop janrında yazan bəstəkar, şair, əstər, rejissor olsun, bunun hamısının bir uğurudur. Ona görə də bizim də klipimiz hal-hazırda Türkiyə kanallarında yayımlanır və ona görə mən özümü çox xoşbaxt hiss edirəm. Seçilən ulduz şəxsi həyatını belə unudub, ciddi konsertinə hazırlaşır. Mayın 9-da sənin konsertindir, böyük bir konsertindir, stadion konsertindir, özəlliklə də regionda. Bu yaşıma gəlib çatmışam, mən bugünə kimi heç bir açıq hava konsertlərində oxumamışam. İstər Bakı, istər regionda. Bir kərə bizim Reyxalma Erer Show konsertimiz olub. Onun dışarısında mən heç çarda səhnə almamışam. Ona görə buna hazırlaşan bir insanam. Ona görə heç bir şəxsi həyatdan söhbət gedə bilməz. Heç ümumiyyətlə ağlımdan belə keçmir ki, mən bu saat durum, anam, məni axtarana hesab verin və yaxud da ki, bu saat eşq məcərası yaşayın, sevgi yaşayın, bu saat heç onun harayında deyilim çünki. Bax belə, bu da seçilən və sevilən Rəhimdən növbəti yeniliklər.